Şəhər və rayon mərkəzi xəstəxanaları, müalicə diagnostika mərkəzləri, Birləşmiş Şəhər xəstəxanaları, o cümlədən hospitallar, bütün bu tibb müəssisələrində vətəndaşlar ixtisaslaşmış ambulator yardımı göndəriş vərəqəsi olmadan ala biləcəklər. İkinci əsas dəyişiklik özəl tibb müəssisələri ilə bağlıdır. Bildiyiniz kimi agentlik 27 sayda özəl tibb müəssisəsi ilə müqavilə bağlamışdır. Əgər vətəndaşa təcili və təxirə salınmaz halda stasionar şəraitdə yardıma ehtiyacı olarsa, həmin özəl tibb müəssisələrində vətəndaşa yardım icbari tibbi sığortanın hesabına göstəriləcəkdir. Üçüncü dəyişiklik isə digər dövlət qurumlarının nəzdində olan tibb müəssisələri ilə bağlıdır. Əgər həmin dövlət tibb müəssisələrinin nəzdindəki tibb müəssisələrində vətəndaşa lazım olan stasionar şəraitdə tibbi xidmət göstərilə bilməzsə, agentliyə müraciət olunur və agentlik həmin tibbi xidmətin digər dövlət tibb müəssisələrində, o cümlədə müqaviləli özəl tibb müəssisələrində verilməsini təmin edir.